24 fevral 1994-cü il. Ulu Öndər Heydər Əliyev ilk dəfə Xocalı soyqırımına hüquqi siyasi qiymət verdi. Ümummilli liderin təşəbbüsü ilə Milli Məclis Xocalı soyqırımı günü haqqında qərar qəbul etdi. Xocalı hadisələri bir də onu göstərdi ki, ermənilər tərəfindən tək Azərbaycanın torpaqlarına göz tikmək, onu qəsb etmək yox. Bizim xalqa qarşı soyqırımı kimi vəhşi bir yola düşmək artıq mövcuddur. Dahi Heydər Əliyevin başlattığı ədalət mübarizəsinə son nöqtəni Prezident İlham Əliyev qoydu. 15 oktyabr 2023-cü il. Prezident İlham Əliyev Xocalı şəhərində Azərbaycanın dövlət bayrağını ucaltdı. Bir millətin nümayəndəsinə xas olan xarakterik cəhətlər çox vaxt həmin ölkənin keçdiyi siyasi proseslər və tarixi hadisələrlə bağlı olur. Xocalı faciəsi 20 yanvar hadisəsindən sonra Azərbaycan xalqına vurulan ikinci böyük zərbə idi. O, millətin hər bir fərdində elə bir sarsıntıya yol açdı ki, 2-ci Qarabağ müharibəsində döyüşə yollanan qəhrəman oğulları məhz Xocalının qisasını almaq hissi irəli aparırdı. Biz isə Xocalı qurbanlarının intiqamını döyüş meydanında aldıq. 44 gün davam edən 2-ci Qarabağ müharibəsində Ermənistan ordusunu darmadağın edərək, öz tarixi torpaqlarımızı işğalçılardan azad edərək, o cümlədən Xocalı qurbanlarının qanını da aldıq. Xocalı soyqırımının dünya ictimaiyyətinə çatdırılması hər zaman Azərbaycan dövlətinin prioriteti olub. Heydər Əliyev Fondunun Xocalıya Ədalət Beynəlxalq kampaniyası ilə Dünya Xocalıda Ermənistan Silahlı Qüvvələrinin törətdiyi insanlıq əleyhinə cinayətləri soyqırımı kimi tanıdı. Ermənistan tərəfi 44 günlük vətən müharibəsində yenə də mülki əhaliyə qarşı cinayət törətməkdən çəkinmədi. Məğlubiyyətə yaxınlaşdıqca günahsız insanları hədəf aldılar. Gəncə, Bərdə və Tərtərdə dinc əhalinin üzərinə balistik bombalar yağdırdılar. Xocalı soyqırımının təkrarı deyildimi? Görün, kimlərlə biz üz-üzə idik və kimi biz məğlub eləmişik? Yenə də deyirəm, bu təkcə ərazi bütövlüyümüzün bərpası deyil, erməni faşizminin belinin qırılmasıdır. Biz bölgəni xilas elədik erməni faşizmindən, dünyanı xilas elədik erməni faşizmindən. Bugün Xocalı soyqırımından 32 il ötür. 32 il sonra belə şəhərdə aparılan demək olar ki, hər qazıntıda kütləvi məzarlığa rast gəlinir. Əlləri, ayaqları bağlı qadın və uşaqlara məxsus sümüklər, paltarlar. Bu faktlar Ermənistanın inkar etməyə çalışdığı qeyri-insani əməllərini bir daha açıq şəkildə sübuta yetirir. Azərbaycan prezidenti, ordusu və xalqı dəmir yumruq kimi birləşib Xocalını işğaldan azad etdi. Lakin Ermənistanı soyqırımı törətməyin hüquqi məsuliyyətindən heç kim və heç nə xilas edə bilməyəcək. Ayşəm Rüstəmova, Firuzə Nadir, AzTV Xəbər.